Çətin düşdüyü moment, yəni yadda qalan moment hansı olur? Axırıncı döyüşü Pitbull ilə vuruşanda deməli biz küncdə oturmuşduq. 2 dənə belə bərk zərbə buraxmışdı. Güclü zərbə buraxmışdı. Mənə dedilər ki, saxla döyüşü, saxla döyüşü. Mən qərar verməli idim. Mən dedim ki, yox. Bilirdim ki, olacaq. Mən fikirləşdim ki, saxlasam özümə bağışlaya bilmərəm sonra. Vırışdı, vırışdı, sonra girdim ringa, üzünə su zat vurdum. Bu Didiye orada şeydə də düşmüşdü, televizorda da. Deyir ki, əlim deyəsən sındı, lap pis ağırırdı da əli. Su zat vurdum üzünə, baxdım bunun gözünə, dedim ki, saxlayayım döyüşü. Gözünə baxdım, gördüm ki, gözü parıldayır. Dedi, yox, dedim, davay, get vuruş. Bir dənə bax, o çətin momenti idi, gəldim, oturdum. Çətin həm döyüş, həm də məsuliyyətli döyüş olmayıb da. Yəni bu pikidir da. Bunu necə buraxasan o momentində? Mən bağışlaya bilməzdim özümə. Nədir ki, o özü də özünə bağışlaya bilməzdi, mənə də bağışlamazdı.